kim özün saysa ona qul, eləsə tövbə edər tövbəni qəbul. Gözəl Allah sevir öz bəndələrin hətta günahkar belə olsa, yaşad olsa. Bəs edər tövbə edib gəlsə namaza, diyanar razı niyaza, ola öz keçmişinə qəlb ilə peşman, onu əhv eləyəcək Xalibi Sübhan. Bu zamanda çalınır zəng və evin sahibi öz mənzilinə daxil olur lənc, pozulur evdəki ahəng. Yıxılıb səcdiyə səsləndi ilahi, məni əhv eylə bugün, tərk eləyim mən də günahi, qaydışlar sənədi, yox bəşərin qeyri pənahi. Çalış elşən, alasan ibrəti səndə, olasan Allaha bəndə, olasan Allaha bəndə, olasan Allaha bəndə.